Təcili yardım buyurun. Xəstə nə olub ki? Telefon nömrəmizi məşğul eləmir xanım. Təcili yardım sizinlə əlaqə saxlayacaq. Qəbul olundu çağırışı. Təcili və təxirəsalma tibbi yardım stansiyalarında və 103 çağrı mərkəzində çalışan tibb heyət həftənin 7 günü 24 saat ərzində vətəndaşlara xidmət göstərir. Pandemiya dövründə ən böyük məsuliyyət məhz səhiyyə işçilərinin üzərinə düşür. Çünki insanların sağlamlığının qorunması bilavası bizdən asılıdır. Təbii ki, bu dönəmdə operativlik ən böyük məsələyə çevrilib. Təcili və təxirəsalma tibbi yardım xidməti ümumiyyətlə nədir? Vətəndaşlarımız səhhətindən yaranan bütün şikayətlərlə bağlı ilk olaraq 103 çağrı mərkəzinə zəng edirlər. Hətta aidiyyatı olmadığı halda belə 103-ə müraciət olunur. Lakin aydınlıq gətirmək istəyirik ki, təcili və təxirəsalma tibbi yardım xidməti adından da bəlli olduğu kimi yalnız təcili və təxirəsalma tibbi yardıma ehtiyacı olan vətəndaşların müraciətlərinin operativ həll olunmasına görə cavabdehdir. Təcili və təxirəsalma tibbi yardımın həyata keçirilməsi prosesi 103 çağrı mərkəzinin və həkim briqadalarının fəaliyyətindən ibarətdir. Koronavirus şübhəsi ilə bağlı zənglər 103 çağrı mərkəzinə daxil olan zənglərin sayının artmasına səbəb olur. Gecə və gündüz xidmət göstərən tibb heyəti gün ərzində təxminən 2300-dən çox çağırış qəbul edir. Bu müraciətlərin əksər hissəsi COVID-19 ilə bağlıdır. 103 çağrı mərkəzində ümumi növbəli olaraq 140 tibb işçisindən ibarət olan heyət çalışır. Bu növbədə həm zəngləri cavablandıran operatorlar, həm də çağırışları həkim briqadasına ötürən dispetçerlər çalışır. Yönləndirmə prosesi GPS sistemi və radiorabitə əlaqəsi vasitəsilə operativ şəkildə idarə olunur. Həkim briqadası çağırışı qəbul etdikdən sonra müvafiq ünvana yola düşür. Çağırış icra olunduqdan sonra briqada həkimi dispetçeri bu barədə məlumatlandırır. Hər gün növbə ərzində baş vermiş çağırışlar barədə dispetçerlər tərəfindən xüsusi qeydiyyatlar aparılır, hesabat hazırlanır. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən COVID-19 ilə mübarizəni gücləndirmək məqsədi ilə şəhər poliklinikaları nəzdində yaradılmış sahə məntəqələrinin fəal ilkin səhiyyə dəstəyi nəticəsində Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım xidmətinin yükündə xeyli azalma müşahidə olundu. Belə ki, daxil olan zənglərin sayı 25% azalması ilə yanaşı COVID-19 xəstələrinin ağırlaşma statistikasında da azalma qeydə alınmışdır.